Herkese selamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bült prognozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Qoç. Çətin və vacib bir işə başlamaq üçün əla gündür. Bu, sizi əhvalınızı poza biləcək xoşa gəlməz düşüncələrdən və xatirələrdən yayındırmağa kömək edəcək. Uzun müddət əvvəl əldə edilmiş biliklər istədiyiniz nəticəni tez bir zamanda əldə etməyə kömək edəcək, günün ilk yarısı uğurlu olacaq. Xoş təəssüratlar, mühüm qələbələr istisna deyil. Şəxsi münasibətlərdə müsbət dəyişikliklər və irəliləyişlər ehtimalı böyükdür. Yeni romantik təmaslar az sonra ciddi səciyyə ala bilər. Yaradıcı iş, qeyri-standart yanaşma tələb edən məsələlərin həlli üçün əla gündür. Orijinal ideyaları gerçəkləşdirmək xoşunuza gəlir, cari işlər isə sizi yorur, darıxdırır. İşgüzar danışıqlar yaxşı keçir, yeni tanışlarınızda dərin təəssürat oyadırsınız. İşdə məhəbbət macerasının başlanması mümkündür, günün əvvəlində faydalı işlərlə məşğul olmaq xüsusilə asan olacaq. Əvvəllər çətin görünən işlərin öhdəsindən tez gələcəksiniz, çətin vəziyyətdə qalan insanlara dəstək olmaq üçün bir yol tapacaqsınız. Gözlənilmədən hər kəsi cəlb edəcək ideyalar meydana çıxacaq. Əgər müttəfiqlərə və köməkçilərə ehtiyacınız olarsa, onları asanlıqla tapa bilərsiniz. Günün ikinci yarısı xoş sürprizlər vəd etsə də, maliyyə məsələlərinin həllində ehtiyatlı olmağı tələb edir. Bu zaman sizin üçün xarakterik olan cəhətiniz, yəni pulla bağlı qeyri-ciddi davranışınız əsassız xərclərə yol aça bilər. Evinizi yeniləyə, təmirə başlaya, yaxud sadəcə mebelin yerini dəyişdirə bilərsiniz. Ev üçün əşyalar almaq olar. İmicinizdə dəyişiklik xeyrinizə olar, elə nəticəsi də sizi sevindirər. Mənfi təmayüllərin təsiri artacaq. Çətinliklər yaranacaq. Baş verənlərin önəmini artırmayın. Xırda məsələlərə görə narahat olmayın. Sakit və təmkinli olsanız, problemlərin həlli asanlaşacaq. Diqqətinizi maliyyə məsələlərinə yönəldə bilərsiniz. Dərhal ciddi əhval ruhiyyəyə köklənəcəksiniz, ona görə də səhv etməyin. İntuisiya sizə hansı sövdələşmələrin etməyə dəyər olduğunu və hansılarından imtina etməyin daha yaxşı olduğunu söyləyəcək. Və sevgidə şanslı olacaqsınız. Bugün peşəkar fəaliyyətdə yüksək bacarıq əldə edə biləcəksiniz. Xüsusi bacarıqlara, istedadınıza və zəkanıza ehtiyacınız olacaq. Siz mütləq uğur qazanacaqsınız. Və hansısa nüfuzlu müsabiqədə iştirak edirsinizsə, o zaman sizə mükafat zəmanət verilir. Bugün səhhətinizə fikir verməlisiniz, ürək-damar sistemində problemlər yarana bilər. Buğa. Maraqlarınızı qorumağa hazır olun. Bugün kiminsə xeyirxahlığınızdan sui-istifadə etməyə və ya biliklərinizdən həmişə nəcib məqsədlərə deyil, öz məqsədlərinə çatmaq üçün istifadə etməyə çalışması təhlükəsi var, bəzən bədxahları kifayət qədər sərt şəkildə dəf etmək lazım gələcək. Tələsik qərarlar verməyin, düşünülməmiş addımlar atmayın. İlk baxışdan asan və sadə görünən məqam əslində mürəkkəbdir. İmkanlarınız olduğundan artıq dəyərləndirməyin. Maliyyə öhdəlikləri götürməyin. Kreditlə nə isə almaq məsləhət deyil, günün ilk yarısında böhranları çözmək olar. Təsadüflərdən yararlanın. İrəliləyişi sürətləndirmək üçün aktiv olun. Yaxın ətrafınızdakı insanlarla təmaslarda fəal davranın. Qeyri-standart olun, problemlərin çözümünə geniş aspektdə nəzər salın. Riskli eksperimentə başlamaq olar, ünsiyyət baxımından asan gün deyil, başqaları ilə dərhal ümumi dil tapmaq mümkün olmayacaq, bəzən hətta yaxınlarınız sizi səhv başa düşəcəklər. Dinc münasibət saxlamağa çalışın, inciməyin və qəzəblənməyin. Mübahisələrdən və qarşılıqlı təhqirlərdən qaçmaq vacibdir, hamı ilə yaxşı münasibət saxlamaq sizin özünüzdən asılıdır. Alış-veriş uğurlu olacaq, həm plansız, həm də planlı bazarlıqlar nəzərdə tutulur. Şübhəsiz ki, uzun müddət sizi məmnun edəcək əşyaları seçib alacaqsınız. Günün ikinci yarısı maliyyə məsələlərinin həlli üçün münasibdir. İntuisiyanıza etibar edin, onun məsləhətləri sayəsində səhv etməyəcəksiniz. Yeni proses pis başlamayacaq. Bununla belə, məhkəmə çəkişməsi və ya ağır müalicə proseduru da ola bilər. Daşınmaz əmlak, ev və mənzillə bağlı yaxşı perspektivlər var, evdən uzaqda yaxşıca dincələ bilərsiniz. Günün ikinci yarısında bəd xəbər, sizi narahat edəcək məlumatın alınması istisna deyil. İllüziyalar darmadağın olacaq, yaxın saydığınız insanın xəyanətini görəcəksiniz.
Aile üzvləri adi günlərdən fərqli olaraq daha çox diqqət və qayğı gözləyirlər. Yalnız öz işlərinizlə məşğul olsanız, onlar sizdən inciyəcəklər. Müstəqil hərəkət etsəniz və yalnız öz gücünüzə arxalansanız, biznesdə uğur qazanmaq daha asan olacaq. İntuisiya sizi ruhdan salmayacaq. Onun sayəsində siz tez bir zamanda özünüzü yeni vəziyyətə yönəldəcək, düzgün qərar qəbul edəcəksiniz. Bugün astroloqlar sizə mümkün qədər idmanla məşğul olmağı, bütün enerjinizi sərf etməyə çalışmağı məsləhət görürlər. Sağlamlıq baxımından xəstəliyin ilkin əlamətlərinə laqeyd yanaşmayın, ən kiçik narahatlıqla belə həkimə müraciət etməlisiniz. Əkizlər, gün çətinlik olmadan keçməyəcək. Ancaq onlar sizi qorxutmayacaq və planlarınızdan əl çəkməyə məcbur etməyəcəklər. Ailədə xoş hadisələr ola bilər, günün ilk yarısında ciddi problemlər və çətinliklər yarana bilər. Əvvəllər yol verdiyiniz səhvlərin fəsadlarını aradan qaldırın. Diqqətsizlik və ehtiyatsızlık baha başa gələ bilər. Əhvalınız pisləşə bilər. Ürək damar ağrılarının yaranması istisna deyil, peşəkar məsələlər xeyli güc tələb edir. Ancaq nə vaxtsa yardım etdiyiniz insanlar köməyinizə gələcəklər. İşləriniz çox olsa da, qeyri-formal ünsiyyət üçün də vaxtınız qalacaq. Buna əhəmiyyətsiz qoymayın, məhz belə görüşlərdə sizin üçün aktual olan bir neçə problemi həll edə bilərsiniz. Cəsarətli eksperimentlər və yeni ideyaların həyata keçirilməsi üçün münasib gündür. Bugün çox yaxşı işlər görəcəksiniz, yeni təşəbbüslər də uğurlu olacaq. Yaradıcı fəaliyyətlər çoxlu müsbət emosiyalar verəcək. Elmi uğur da mümkündür, siz tez bir zamanda çox şeyi qavrayacaqsınız. Səfərlər yaxşı keçəcək. Evdən uzaqda xoş tanışlıqlar, uzun müddət ünsiyyətinizi qoruyub saxlayacağınız insanlarla görüşlər ola bilər. Maraqlı biznes təklifləri də istisna deyil. Qohumlar arasındakı söz söhbətə son qoya, ədaləti bərpa edə, sizin üçün dəyərli olan insanların arasını düzəldə bilərsiniz. Maliyyə perspektivləri pis deyil. Axşam saatlarına yaxın yeni problemlər yaratmayın. Daha uğurlu ola bilər. Yeni imkanlar yaranacaq, xoş xəbərlər alacaqsınız. Emosional fon stabilləşir. Əhvalınızı normallaşdırın, yaxın ətrafınızdakı insanlarla münasibətlərdə harmoniya yaradın. Günün ikinci yarısı dostlarla görüşə gedəcəksiniz. Zehni işlə bağlı istənilən işdə uğur qazanacaqsınız. Kariyeriniz yüksələcək. Bugün xarici dilləri öyrənmək üçün heyrətamiz qabiliyyətiniz olacaq. Bugün daha çox fiziki fəaliyyətlə məşğul olmağa dəyər. Pəhrizlərə başlamaq üçün yaxşı gündür, ən yaxşı nəticələr əldə edə biləcəyiniz birini seçin. Mədə bağırsaq traktının vəziyyətinə diqqət yetirin. Bugün əkizlər tez-tez ümumi bir hadisənin bir hissəsi olaraq sevgi kədəri ilə qarşılaşacaqlar. Xərçəng. İşgüzar əlaqələri inkişaf etdirmək çətin ola bilər. Hətta bugün çoxdankı partnyorlarla münasibət qurmaq həmişəkindən daha çətin olacaq. Ancaq siz özünüz bir çox problemlərin həllinin öhdəsindən mükəmməl gələcəksiniz, günün ilk yarısında xoşa gəlməz sürprizlər, narahatlıq və təlaş olacaq. Lakin saatlar keçdikcə mənfi təmayüllərin təsiri azalacaq. Narahat olmayın, bədbinliyə qapılmayın. Yaxınlarınızla təmasları intensivləşdirin. Yaşı qohumların sizə ehtiyacı var, qayğıkeş olun, günün ilk yarısında aktiv olun. Vəd etdiyiniz görüşü, müzakirəni, səfəri əsla təxirə salmayın. Tənbəllik və süslüyü pərdələmək üçün bəhanələr uydurmayın. Yeni məlumatlar əldə etməyə çalışın. Sifarişçilər və müştərilərin, tərəfdaşlar və şəriklərin sayını artırın, bugün bəzi ciddi işlərə və mühüm görüşlərə hazırlaşmaq üçün mükəmməl zamandır. Planlar qura, xırda detallar üzərində düşünə, təcrübəsinə və biliyinə etibar etdiyiniz insanlarla məsləhətləşə bilərsiniz. Qeyri-rəsmi şəraitdə işlə bağlı ideyaların müzakirəsi üçün də yaxşı gündür. Onları necə həyata keçirmək üçün sizə məsləhətlər veriləcək. Günün ikinci yarısı ailə işləri, qohumlara kömək etmək, yaxınlarınızla ünsiyyət üçün münasibdir. Önəm verdiyiniz hər kəsi sevindirməyin bir yolunu tapacaqsınız. Romantik görüş məyus etməyəcək. Dəyər verdiyiniz insanlardan biri ilə münasibətlərdəki sərinlik aradan qalxa bilər. Dostların xətrinə dəyməyin. Hadisələrə təsir imkanlarına malik insanların məsləhətlərinə qulaq asın. Axşam saatlarına yaxın işində problemlər yaranmış avadanlığı dərhal təmir edin.
Günün ikinci yarısında parlak olaylar yaşamınızın önemli saydığınız sahasında ilerleyiş ve müsbət değişiklikler olacak. Sevdiğiniz insanla səmimi, qayğıkeş olun. Münasibətlərə dəyər verin. Xırda işlərə vaxt itirməsəniz, hər şeyə vaxtınız olacaq. Ancaq yaxınlarınızla ünsiyyət xoşunuza gələcək. Əgər əvvəllər aranızda ixtilaflar olubsa, bugün onlardan əsər-əlamət qalmayacaq. Romantik hədiyələr də daxil olmaqla xoş sürprizlər ola bilər. Bugünkü qazancınız məhsuldarlığınıza uyğun olacaq. Ancaq belə deyilsə, o zaman dərhal başqa bir iş axtarmağa başlayacaqsınız. Lider olmaq sizin təbiətinizdir. Bugün münaqişələrdən, mümkün zihni yüklənmədən qaçmağa çalışmalısan. Fiziki sağlamlığa da diqqət yetirməyə dəyər, köhnə xəstəliklərin ağırlaşmaları mümkündür. Bugün zədə riski artır. Bugün salona getmək müxtəlif alışveriş üçün əlverişlidir. Şir. Bürcünüz qeyri-adi ideyalarınız olacaq, lakin başqalarının onları bəyənməsi çətin olacaq. Hətta əvvəllər hər hansı təklifə həvəslə cavab verən insanlar belə bugün sizin təşəbbüslərinizi dərhal dəstəkləmək istəməyəcəklər. İnandırmağa vaxt itirməyin. Özünüz hərəkət etməyə başlayın. Gün alışveriş və əməliyyatlar üçün münasibdir. Maliyyə məsələlərində intuisiyaya arxalana bilərsiniz, uğursuz gündür. Ciddi planı reallaşdırmaq, qeyri-adi və yeni işlə məşğul olmaq çətindir. Bütün diqqəti cari işlərə yönəldin, rutin məsələlərə laqeyd yanaşmayın. Son vaxtlar tamamlaya bilmədiyiniz sifariş və ya layihəni bitirin. Yaşam və fəaliyyət areallarında qayda yaradın, cari işlərə diqqət yetirmək çətindir, ürəyiniz böyük layihələr və möhtəşəm qələbələr istəyir. İddialı ideyalarınızı reallaşdıra bilərsiniz. Dəfələrlə hər şeyə qadir olduğunuzu sübut etdiyiniz adamlar bu işdə sizə yardımcı ola bilərlər. Sizi bugün xeyli tənqid edirlər, amma bunların heç biri eyninizə deyil, heç yerə tələsməyin. Bugün vacib məsələlər haqqında sakit düşünmək üçün ideal vaxtdır. Siz həmçinin planlar qura bilərsiniz, mövcud vəziyyəti və imkanlarınızı düzgün qiymətləndirəcəksiniz, hadisələrin necə inkişaf edəcəyini təxmin edəcəksiniz. Fikirlərinizi bölüşməyə tələsməyin. Bugün onların dəstək alması ehtimalı azdır, lakin bir az sonra planlarınızın həyata keçirilməsində kömək etmək istəyənlər mütləq olacaq. Günorta son vaxtlar haqqında çox düşündüyünüz insanla bağlı xoş xəbərlər alacaqsınız. Gözlənilməz dəvətlər istisna edilmir. Onları məmnuniyyətlə qəbul edəcəksiniz. Gənclərlə ünsiyyət faydalıdır, onların həyatsevərliyi və nikbinliyi sizə də sirayət edir. Özünüzdən cavan bir insanla eşq maceranız başlaya bilər. Muzey və sərgi salonlarına gedin. Kiçik səfər yaxud səyahət əhvalınızı yaxşılaşdıra bilər. Səhhətinizdə problemlər yarana bilər. Diqqətli olun, özünüzə fikir verin. Başqasının işini görməyə meyilli deyilsiniz, buna hazır olmayacaqsınız. Astroloqlar bugün idmanla məşğul olmağı məsləhət görmürlər. Qız. Ünsiyyət üçün əla gündür, amplanı dəyişmək üçün yaxşı gündür. Maraqlı iş axtarırsınızsa, aktiv olun. Yeni ideyalardan biri irəliləyiş və gəlir vəd edir. Maniyələri dəf etməkdən usanmayın. İlk cəhddən alınmayan işi başa vurun, gün sizdə güclü təəssürat yaradacaq xoş tanışlıqlar vəd edir. Dostluq və ya romantik münasibətlərin başlanğıcı istisna edilmir. İntuisiyanız bugün ilk dəfə görüşdüyünüz insanlar haqqında dərhal düzgün təəssürat yaratmağa kömək edəcək, qarşılıqlı rəğbət dərhal yaranacaq. Maliyyə məsələlərini həll etməyə tələsməyin. Gün nə tələsik alışlar, nə də riskli əməliyyatlar üçün uyğun deyil. Bundan əlavə, başqalarına həmişəkindən daha çox güvənəcəksiniz. Ola bilər ki, kimsə bundan istifadə etməyə çalışsın. Günün ikinci yarısında planlarınız çərçivəsində hərəkət edin. Agresiv və kobud davranmayın. Kinli olmayın ki, qarşı tərəf də sizin nə istədiyinizi anlasın. Biliklərlə məlumatlarınızı artırın. İnformasiyalardan bəhrələnin. Cəsur və çevik insan təsiri bağışlayın. Bugün həm yaxın insanları, həm də yeni tanışları mükəmməl başa düşəcəksiniz. Ətrafınızdakı insanlar sizinlə görüşəcək, ideyalarınızı dəstəkləyəcəklər. Bəzi iş təklifləri ilə əlaqə saxladığınız şəxslərdə xoş təəssürat yaradacaqsınız.
Bəzi qız bürclərinə çox sərfəli şərtlərlə əməkdaşlıq təklif olunacaq. Bütün mühüm işlər, görüşlər və ya səfəri günün ilk yarısında gerçəkləşdirin. Saatlar keçdikcə mənfi təmayüllərin təsiri güclənəcək. Kiçik gəlirlər, köhnə borcun qaytarılması istisna deyil. Alış-verişdə çox pul xərcləməyin, qənaətlə davranın. Əyləncə və ya istirahət fikirlərini unudun. Dostlarla mübahisə ailədə ixtilaf istisna deyil. Sevdiyiniz adamla münasibətlərdə sərinləşmə də yarana bilər. Lakin güzəştə meyilli olaraq təmkinli davrasanız, barışıq uzaqda deyil. Sakitcə bir fəaliyyət planı tərtib etsəniz və ona əməl etməyə çalışsanız, lazımsız narahatlıqlardan, təlaşdan və çaşqınlıqdan qaça bilərsiniz. Bugün punktuallığınız, analitik yanaşmanız, ayıq düşüncənizlə seçiləcəksiniz. Son dərəcə məsuliyyətli olduğunuz üçün heç bir səhv etməyəcəksiniz. Çirkli işlərdən qorxmursunuz. Qidalanmanıza xüsusi diqqət yetirin, onun tərkibində sizə lazım olan bütün elementlər olmalıdır. Ancaq fiziki fəaliyyət, istirahət, meditasiya, yoga üçün uğurlu olacaq. Bu günü mənəvi sağlamlığınıza ayırın. Tərəzi. Cəsarətli planlar olacaq. Bəzilərinə elə gəlir ki, sən buludların içindəsən. Amma bu heç də belə deyil, yeni işlərə başlamaq üçün əlverişli gündür. Vədləri yerinə yetirin, öhdəlikləri unutmayın. Əvvəllər başladığınız, amma yarımçıq qalan işi başa vurun. Enerjili, aktiv olun. Süst və apatik davranmayın. Problemlərin qeyri-standart həll variantını seçin, yaradıcı variantlara üstünlük verin. Şəxsi münasibətlərdə təşəbbüskarlıq edin. Yeni tanışlıqlar olacaq, qarşınıza çıxan maniyələri aradan qaldırmaq üçün var gücünüzlə çalışın. Səyahət, səfər, təhsil, məlumat və informasiya mübadiləsi üçün əlverişli zamandır. Problemləri qeyri-rəsmi toplantıda və görüşdə müzakirə etmək olar, həddindən artıq işləməməyə çalışın, o bugün gərəksiz narahatlıqlardan, gərgin vəziyyətlərdən və xüsusilə çətin hallardan çəkinməlisiniz. Əgər gün üçün böyük planlarınız varsa, bir az dincəlmək üçün nə isə sonraya saxlaya biləcəyinizi düşünün. Gücünüzü bərpa etməlisiniz, tezliklə yeni işlərə hazır olduğunuzu hiss edəcəksiniz. Ünsiyyətdə aydınlıq da tələb olunacaq. Tənqid və tikanlı iradları sevənlərdən uzaq durun, onlar sizin əhvalınızı uzun müddət poza bilər. Ancaq yaxınlarınızın dəstəyi mütləq əhvalınızı yaxşılaşdıracaq. Yeni dostlar tapa bilərsiniz. Hadisələrə təsir imkanlarına malik insanın məsləhətlərinə diqqətlə qulaq asın. Kollektiv fəaliyyətin aktuallığı artacaq. Müzakirələrə qatılın. Amma mübahisələrdən yan qaçın. Günün ikinci yarısı alış-veriş üçün əlverişlidir. Qəfil gəlirlər çoxdan bəri əldə etmək istədiyiniz əşyaları almağa imkan verəcək. Yaşam potensialının səviyyəsi yüksəkdir. Səhhətinizdə problemlər yaranmayacaq. Sadəcə olaraq, heyrətamiz intuisiyanız sayəsində əvvəllər heç kimin görmədiyi fürsətləri görəcək və onlardan necə yararlanacağınızı dərhal anlayacaqsınız. Fikirlərinizdən şübhələnən insanlar nə qədər səhv olduqlarını tez anlayacaqlar. Bugün çox cazibədar olacaqsınız, insanlarla asanlıqla yaxınlaşacaqsınız. Ətrafınızdakı hər kəsi sizin orijinallığınız dəli edə bilər. Bugün pəhrizinizi izləməlisiniz. Güc məşqləri üçün pis gündür. Onurğanın vəziyyətinə diqqət yetirin. Ulduzlar çatışmazlıqların müvəqqəti olduğunu və yaranan fasilənin hətta faydalı olduğunu təklif edirlər. Əqrəb. Gün sizi xoş sürprizlərlə sevindirəcək. Bəzi əqrəblər uzun müddətli planları həyata keçirməyin yolunu tapacaq, bəziləri yeni ideyaların həyata keçirilməsinə diqqət yetirəcəklər. Hansı yolu seçdiyinizin əhəmiyyəti yoxdur, çox əlverişli, yaxşı gündür. Ən müxtəlif sahələrdə yeni, geniş miqyaslı layihələrə başlamaq olar. Uğur qazanacağınıza şübhə etməyin. Yeni tanışlıq uzun müddətli və ciddi münasibətə çevriləcək. Son vaxtlar darıxdığınız insanla görüşəcəksiniz, cari işlərin bəzilərini dostların və yaxınların yardımları ilə həll etmək mümkündür. Cari resurslardan effektiv istifadə edin. Ümumi ətalət, bilik və ideyalar qıtlığı problemlər yarada bilər. Sərmayə və ümumiyyətlə maliyyə məsələlərində uzaq görən olun, gün gözəl ideyalar gətirəcək. Düzdür, bütün planlar dərhal həyata keçirilməyəcək, yəqin ki, nə isə təxirə salmaq lazım gələcək.
Güclü tərəflərinizi düzgün qiymətləndirməyə çalışın, tək başına öhdəsindən gələ bilməyəcəyiniz bir işi öhdənizə götürməyin. Güvənə biləcəyiniz müttəfiqlər tapmaq üçün vaxt lazımdır. Yəqin ki, yaxşı xəbər alacaqsınız. Şəxsən sizə və ya yaxınlarınıza aid ola bilər. Çox güman ki, alınan xəbər və ya ailədə xoş, lakin tamamilə gözlənilməz dəyişikliklər səbəbindən planlar dəyişdirilməli olacaq. Amma bundan çox xoşbəxt olacaqsınız. Unutmayın ki, inkişaf irəliyə doğru aramsız hərəkətdir. Situasiyadan asılı olaraq pulu daha məqbul saydığınız layihəyə və ya istiqamətə yatıra bilərsiniz. İnnovasiyalar, axtarışlar, faydalı təmaslar və əlaqələrin reallaşdırılması üçün münasib zamandır. Uğurlarınızdan feyziyab olanda başqalarının səhvlərindən də nəticə çıxarmağı unutmayın. Axşam saatlarında gəzintiyə çıxa bilərsiniz. Axşam saatları gəzinti təbiət qoynunda istirahət üçün əlverişlidir. Şəraitin dəyişməsində xeyir var, yeni nə isə öyrənmək olar. Alacağınız informasiya az sonra karınıza gələcək. Ulduzlar hər halda sizin tərəfinizdə olacaq. Bugün işdə başqalarından daha inamlı hiss edəcək yeganə insan sizsiniz. Siz böyük özünə nəzarət, iti baxış və böyük dözümlülüklə seçiləcəksiniz. Şəxsi işlərdən danışmayacaqsan. Siz gələcək üçün planınızı aydın şəkildə hazırlamışsınız. Siz başqalarına yalan danışmağa və günahınızı kiminsə üstünə atmağa öyrəşməmişsiniz. Həkimləri ziyarət etmək başqa günə təxirə salınmalıdır. Üzgüçülük üçün əlverişli gündür. Əgər əvvəllər bu idman növü ilə məşğul olmamışsınızsa, o zaman astroloqlar ona daha yaxından baxmağı məsləhət görürlər. Pəhrizlər bugün arzu olunmazdır. Maniyələr və xəyal qırıqlığı riski artır. Rədd edilmə, anlaşılmazlıq və ya istehza ilə qarşılaşma, görüşə gecikmə, yanlış ünsiyyət kanalı seçmə, tərəfdaşın əhval-ruhiyyəsini və zövqünü qiymətləndirməkdə səhv etmə ehtimalı yüksəkdir. Oxatan gün işgüzar ünsiyyət üçün əlverişli olacaq. İstənilən halda təklifləriniz dəstəklənəcək, fikir ayrılıqları və mübahisələrin qarşısı alınacaq. Çoxları sizinlə söhbət etmək istəyəcək. Çoxsaylı suallara cavab verməyə hazır olun, hadisələrlə zəngin olmayan gündür. Xoş təəssüratlar olacaq. Can atdığınız işlə məşğul ola bilərsiniz. Maraqlı məşğuliyyətlə gözləntilərinizi reallaşdıra bilərsiniz. Sizdə müsbət hisslər yaradan, rəğbət bəslədiyiniz insanla görüşün. Planlaşdırılmamış səfər ola bilər, bir qədər öncə yaranmış problemlərin fəsadlarını aradan qaldırmaqda tənbəllik etməyin. Əhvalınız yaxşılaşa bilər. Yeni gəlir mənbəyi olacaq, maraqlı ünsiyyət və xoş tanışlıq günüdür. Müxtəlif insanlarla ünsiyyət qurmaq sizin üçün asan olacaq, ilk dəfə tanış olduğunuz insanlarla dostluq edə biləcəksiniz. Romantik münasibətlərin başlanğıcı da mümkündür. Sürətlə inkişaf edəcək və bunu bəyənəcəksiniz. Ola bilər ki, həyatda nə isə dəyişmək imkanı yaransın. Bugün yeni bir işə başlasanız, şübhəsiz ki, ilk uğurlarınızı tez bir zamanda əldə edəcəksiniz. Axşam xoş sürprizlər və hədiyyələr vəd edilir. Bu zaman pul vəsaitlərinin daxil olması da mümkündür. Yaxın ətrafınızdakı insanların yardımlarından istifadə edərək maniyələri dəf edə bilərsiniz. Dəvət aldığınız yerlərə yollanın, ictimai həyatdan kənarda qalmayın. Radikal dəyişikliklərə başlamağa tələsməyin. Dəyər verdiyiniz insanla münasibətləri reabilitasiya edə bilərsiniz. Özünüz öyrənməklə yanaşı, təcrübə və biliklərinizi sevdiyiniz insanla da bölüşün. Səfər və informasiya axtarışı uğurlu olacaq. Yeni tanışlıqlar istisna deyil. Xarici dil öyrənməyə başlayın. Axşam saatları ailəvi tədbirlər və qonaq qəbulu üçün əlverişlidir. Sakit, rəvan olun. Emosional fon stabildir, əhvalınız yaxşıdır. Bugün özünüzü düzgün aparsanız, tezliklə çox cəlb edici təkliflər alacaqsınız. Təbiətcə siz azadlıq sevər insansınız. Bugün ağlınızı və təmkininizi nümayiş etdirəcəksiniz. Baxışlarınız mütərəqqi olacaq. Bir qayda olaraq, siz həmişə yüksək zirvələrə can atırsınız, imkanlarınızı çox qiymətləndirməməyə çalışın. Çox ağır, yorucu və monoton iş sizin üçün deyil. Gün həkimlərə baş çəkmək üçün əlverişli deyil. Gərgin iş qrafiki ilə əlaqədar sağlamlıq problemlərinin yaranma ehtimalı yüksəkdir. Sağlamlığınıza laqeyd yanaşmayın.
Təmiz havada gəzmək təkcə əzələləri gücləndirməyə deyil, həm də dinclik tapmağa kömək edəcək. Oğlaq. Əhəmiyyətli və mürəkkəb məsələlər üçün münasib gündür. Çətinliklər istisna edilmir və istədiyiniz nəticəni dərhal əldə etmək mümkün olmayacaq. Ancaq bütün problemlərin öhdəsindən tək gəlmək lazım deyil. Ətrafınızda hər şeydə güvənə biləcəyiniz insanlar olacaq. Onlar özləri kömək təklif edəcək və bəzi narahatlıqlarınızı həvəslə öz üzərlərinə götürəcəklər, gün xoşa gəlməz sürprizlər vəd etmir. İşlər təxminlənən məcradadır, ətrafınızdakı insanlar arasında etibar etdiyiniz adam ümidləri doğruldur. Ev işlərini yerinə yetirin. Yardıma zərurət yaranarsa, yaxınlarınız kömək edəcəklər, yeni işə, layihəyə başlaya bilərsiniz. Yeni gəlir, bilik, informasiya mənbələri arayın. Son xəbərlərdən agah olun. Məlumatsız qalmaq rəqiblər qarşısında zəif mövqelərlə könüllü razılaşmaq anlamına gəlir. İrəliləyiş üçün impulslardan yararlanın, bugün uzun müddətdir nəticəsiz qalan bir işdə uğur qazanmaq şansınız olacaq. Yəqin ki, hər şey dərhal nəticə verməyəcək, amma israrlı olacaqsınız, başladığınız işdən əl çəkməyəcəksiniz. Kiminsə köməyinə ehtiyacınız olmayacaq, amma dəstək lazım olarsa, bunun üçün köhnə tanışlarla əlaqə saxlamağa dəyər. Amma yaxşı vaxt keçirmək imkanınız da olacaq. Xüsusilə qeyri-adi bir məşğuliyyət təklif etsəniz, yaxınlarınız məmnuniyyətlə sizi müşayiət edəcəklər. Kiçik səfərlər yaxşı keçəcək, çoxlu müsbət emosiyalar alacaqsınız. Yaradıcılıq ideyalarının bazasını genişləndirin. Əlavə bacarıqlar əxz edin. Yeni, maraqlı təmaslar yarana bilər. Axşam saatlarında normal istirahət etməyə çalışın. Mebel, məişət texnikası almaq, köçə hazırlaşmaq olar. Günün ikinci yarısı aktiv istirahət zamanıdır. Səfərə yollanın, təmiz havada olun. Maraqlarınızı və həyata baxışlarınızı bölüşən insanla qarşılaşacaqsınız. Yeni tanışlıq harmonik inkişaf edəcək. Bugün sırf öz işinizlə məşğul olacaqsınız və diqqətinizi heç bir şey yayındırmayacaq. Bugün hədəflərinizə qərar verəcəksiniz. Və bu məqsədlərə çatmaq yavaş olsa belə, onlara çatmaq üçün hər şeyi edəcəksiniz. Hobbiniz başqalarını təəccübləndirəcək. Sükutdan və ya sevgilinin pis zarafatından əsəbi ola bilərlər. Keçmişlə bənzətmələr onları çaşdıra bilər. Hər hansı formatda tanışlıq kimi vacib hadisələr bugün tövsiyə edilmir. Dolça. Həyəcanlanmayın. İşlər gözlədiyinizdən daha uzun çəkə bilər, lakin siz onları mükəmməl şəkildə idarə edəcək və planlaşdırdığınız hər şeyə vaxtınız olacaq. Pulla bağlı hər şeydə diqqətli olmağa dəyər. Əgər kiməsə əhəmiyyətli məbləğdə borc verəcəksinizsə, onun razılaşdırılmış vaxtda deyil, bir az sonra geri qaytarılacağına hazır olun. Bugün inanılmaz dahiyə çevriləcəksiniz, hətta istənilən yeni vəzifənin öhdəsindən gələcəksiniz. Kiçik problemlərə və xoşa gəlməz nüanslara fikir verməyin. Belə çətinliklərin sayı az deyil. Ruhdan düşməyin, geri çəkilməyin. Niyyətlərinizdən əl çəkməyin. Xoş xəbərlər ala bilərsiniz. Dəyər verdiyiniz insanla görüşəcəksiniz, münasibətlərdə qeyri-formal motivlər güclənəcək. Kommunikasiyaları aktivləşdirin. İdeyalarınızı paylaşın, son xəbərləri öyrənin. Geniş miqyaslı layihəni inkişaf etdirmək olar, özünüzdən mümkün olmayanı tələb etməyin. Gün vacib məsələlər, ciddi problemlərin həlli üçün çətin ki, əlverişli olsun, lakin bu, sizə əla dincəlmək, maraqlı işlərlə məşğul olmaq, darıxdığınız insanları görmək imkanı verəcək. Qonaqları qəbul edə, ev məclisi təşkil edə bilərsiniz. Ciddi məsələlərin müzakirəsini təxirə salmaq daha yaxşı olar, sakit qalmaq, inandırıcı argumentlər tapmaq sizin üçün çətin olacaq. Hər şey haqqında bir az sonra danışmaq daha faydalı olacaq. Pulla ehtiyatlı olun, ügün plansız alışlar üçün uyğun deyil. Kompüter texnologiyaları ilə bağlı məsələdə irəliləyiş olacaq. Rutin işlərdən qaçmayın. Bilik və bacarıqlarınızı artırın. Axşam saatlarına yaxın yaxşı məsləhət ala bilərsiniz. Dəyər verdiyiniz insanların qayğısına qalın. Günün ikinci yarısında yaxınlarınızla münasibətlərdə problemlər yarana bilər. Ailədə mübahisə riski artır. Sevdiyiniz insanın ünvanına sərt iradlar və aqressiv tənqid söyləməkdən çəkinin. Yaşam potensialının səviyyəsi yüksəkdir. Səhhətinizdə problemlər olmayacaq.
Əla zövqünüz və ixtiranız var, məqsədlərinizə necə çatmağı bilirsiniz? Xarici gözəlliyə, yeni alışverişə fikir verməyin, daxili dünyanızı düşünün. Bəlkə də indi buna daha çox diqqət yetirməyə və özünü inkişaf etdirməyə dəyər. Bugün sevilən birinin davranışı dolça bürclərini çaşdıra bilər. Balıq. İşgüzar danışıqlar yaxşı keçəcək, şəxsi görüşlər məyus etməyəcək, gün pis keçməyəcək. Xeyli əvvəldən bəri can atdığınız sifarişi alacaq, planları reallaşdıra biləkəsiniz. Çalışarkən təxəyyülü işə salın. Ətrafınızdakı insanları tanıyın, onlardan kimə etibar edə biləcəyinizi müəyyənləşdirin. Yardım istədiyiniz insan müraciətinizi qulaq ardına vurmayacaq. Gəlirlər istisna deyil, parlaq, yadda qalan, maraqlı hadisələrlə dolu gündür. İşləriniz artır, gərginlik çoxalır, amma bunların heç biri sizi tamamilə qorxutmur. Cəld hərəkət etmək və ani anda vacib qərarlar qəbul etmək kimi xüsusiyyətləriniz bədxahlarınız qarşısında sizə böyük üstünlük qazandırır, xəyallara qapılmayın. Bugün siz çox şeyə həddən artıq optimist baxacaqsınız, bütün problemlərin öz-özünə həll olunacağını gözləyəcəksiniz. Vəziyyəti yaxşılığa doğru dəyişmək üçün hərəkətə keçməli olacaqsınız. Bunu nə qədər tez başa düşsəniz, gününüz bir o qədər yaxşı olacaq. Əgər gün üçün böyük planlarınız varsa, onları ciddi qəbul edin. Xırda detallara da fikir vermək lazımdır. Müsbət tendensiyaların təsiri zaman keçdikcə artacaq, ona görə də axşam saatları xüsusilə xoş keçəcək. Həm işdə, həm şəxsi həyatınızda ciddi dəyişikliklər mümkündür. Maraqlı təklif ala bilərsiniz, onları qəbul etməyə dəyər. Günün ikinci yarısı qəfil qonağınız gələ bilər, onların gəlişinə xeyli sevinəcəksiniz. Travma riski artır. Axşam saatlarında xüsusilə ehtiyatlı olun. Diqqətli davranmasanız, dəyər verdiyiniz əşyanı itirə bilərsiniz. Sizin kimi olmayanlarla belə anlaşmanız asan olacaq. Köhnə əlaqələri bərpa etmək imkanı olacaq. Burada siz itkisiz olmayacaqsınız, təşəbbüsü vaxtında ələ keçirin və hər şey düzələcək. Bugün hərəkətlərinizdə dəyişkən və qeyri-sabitsiniz. Günün əvvəlində diqqətinizi və praktikliyinizi nümayiş etdirəcəksiniz, ikinci yarıda xəyalpərəstliyə və romantikaya meyilli olacaqsınız. Sizin üçün güzgü səhhətinizin vəziyyətini görmək üçün bir vasitədir. Baxın, nə görürsünüz. Bütün çatışmazlıqlar və sağlamlıq problemləri dərinizə həkk olunur. Sağlamlığınıza diqqət edin, bugün allergik reaksiyalara meyilli olacaqsınız. Danışıqlara düzgün hazırlaşsanız, yaxşı keçəcək. Yaxın ətrafınızdakı insanlarla qayğıkeş olun. Ağır işlərə başlamayın. Qüvvənizə və resurslarınıza qənaət etmək üçün axşam saatlarında tək qalın. Normal istirahətə can atın. Günün ikinci yarısında xoş xəbər alacaqsınız. Bu informasiya bəzi planları həyata keçirməkdə gərəyiniz olacaq. İmiclə eksperimentlər üçün əlverişli zamandır. İmiclə eksperimentlər etmək olar. Axşam saatlarında normal istirahət edin. Bugün səyahət edirsinizsə, səfər etdiyiniz ölkədə danışılan dildə bəzi ümumi ifadələri öyrəndiyinizə əmin olun. Bugün şanslı nömrələriniz 80 və 21 olacaq. Əlavə uğurlar üçün yaşıl geyinin. Komanda işi işdə ən çox sevdiyiniz iş olmasa da, bugün bunu etməlisiniz. Liderlik roluna keçməli ola bilərsiniz. Yuxu rejiminizi tənzimləmək sağlamlığınız üçün ən yaxşısı olacaq. Nə qədər yaxşı yatsanız, gün ərzində əhvalınız və enerjiniz bir o qədər yaxşı olar. Stressə münasibətiniz stresin özündən daha çox sağlamlığınıza təsir edə bilər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.